Şərt danışıqlarının vaxtının limiti bitir. İkinci Qarabağ müharibəsinin dayandırılması haqqında 10 Noyabr 2020-ci il tarixli üçtərəfli Moskva bəyanatının imzalanmasından 2 il yarıma yaxın vaxt ötür. Ermənilər nəyin ki süb. Hətta sərhədlərin delimitasiyası dəqiqləşdirilməsi və demarkasiyasının çəkilməsi, həll olunması məsələsində də tələsmirlər. Əksinə, müxtəlif bəhanələrlə Rusiya və Qərb arasında dırnaq arası diplomatiya oyunu oynayırlar. Erməni tərəfi bir dəfə də Azərbaycan-Ermənistan sərhədlərinin vəziyyəti haradan keçməsi haqqında konkret fikir bildirmədi. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Ermənistan ərazisində təlim keçirməsinə etiraz etdi. Avropa İttifaqının dırnaqarası üzdə mülki mahiyyətə hərbi kəşfiyyat xarakterli missiyasını monitorinq adı altında Ermənistana gətirdi. Ermənistanın Türkiyə və İranla sərhədlərinin Rusiya hərbi çıxıları tərəfindən mühafizə olunmasına etiraz etdi. İravanda Rusiyaya qarşı şüarlar səsləndirildi. Erməni siyasətçiləri yenə də Moskva ilə Brüssel arasında alverlə məşğuldular. Vaxt isə gedir. Bir tərəfdədirsə, Putin'in siyasi reportlarından olan Erməni əsilli Margarita Simanyan Rusiyanın əli ilə Tibilisini bombalamaqla hədəleyir. Bununla da əslində Ukraynadan sonra Rusiyaya qarşı ikinci cəbhənin açılması ideyasını qızışdırır. Dərnəgarası qonşularımız unutdururlar ki, tamahları və növbəti oyunbazlıqları onlara baha-başa gələ bilər. Hələ ki Azərbaycan qanlı qaynar toquşmalardan kənar durmağa çalışır. Hazırkı vəziyyətlə bağlı Azərbaycan prezidenti İlham Əliyev bu fikirləri səsləndirmişdir. 1. Münaqişənin davam etməsindən hər iki xalq əziyyət çəkir. 2. Xalqımızın bu münaqişədən ağrı-acı çəkməsi ərazilərimizin dağıdılmasına rəğmən biz yenə sülh tərəfdarıyıq. 3. Ermənistanın sül müqaviləsi ilə bağlı vaxt limiti bitir. 4. Azərbaycanın da səbrinin sərhəddi var. 5. Azərbaycanla Ermənistan arasında sərhədlərin haradan keçməsini biz özümüz müəyyənləşdirərik. Bütün bu xəbərdarlıqlara baxmayaraq, separatçılar Rusiya sülh məramlarının müşayyəti ilə Qarabağə silah daşımaqda davam edirlər. Bununla da regionda, ümumilikdə isə Cənubi Qafqazda vəziyyəti günü-gündən gərgiləşdirdilər. Məlumdur ki, şar həddindən artıq şişəndə mütləq patlayır görünür onları hansı faciələrin gözlədiyini ermənilər təsəvvür etmirlər. Haqq-Adalet partiyasının İdarə Heyəti. 12 mart 2023-cü il. Həpin mətbuat xidməti.